Yanvarın 31-də Azərbaycan Tarixi Muzeyində Məhəmməd Əmin Rəsulzadə İrsi Müstəqillik, Demokratiya və Dövlətçilik Dəyərləri Sistemində adlı beynəlxalq konferans keçirilib. Konfransda dünyanın müxtəlif ölkələrindən Rəsulzadə şünas alimlər iştirak ediblər. Məhəmməd Əmin Rəsulzadəni EB Muzeyi İctimai Qrupunun təşkilatçılığı ilə baş tutan konfransda Fransadan Georgi Mamulya, Polşadan Grigori Novak, Almaniyadan Yeva Maria Auch, Türkiyədən Səbahəddin Şimşir, Cezmi Bayram, Güney Azərbaycandan Toyut Məliksadı və başqaları milli liderimizin həyat və mübarizəsi, eləcə də Azərbaycan Xalq Cümhuriyyətinin tarixdəki rolu haqqında məruzələrlə çıxış ediblər. Konfransda elan edilib ki, hər il 31 yanvar tarixində Rəsulzadə qiraət günləri keçiriləcək. Старое поколение еще помнит, мы работали с картами, да, вот с карточками, да, вот и написали, и забирали. Сейчас уже на основе вот этих географических компьютерных программ можно расширить. Значит, у меня собрано около 4000 таких биографий, как основа, как я предлагала уже несколько лет тому назад. Я захватил Польшу и 78% территории принадлежало к России. После Первой мировой войны, когда Антанта победила Германию, Австро-Венгрию, империя захватила Польшу, и 78% территории принадлежало к России. После Первой мировой войны, когда Антанта победила Германию, Австро-Венгрию. Мы думаем, что Расулзаде в демократик мусульман cəmiyyətləri üçün yalnız deyil, ümumiyyətlə dünyanın demokratik cəmiyyətləri üçün səciyyəbi olan dəyərləri daşıyan bir şəxsiyyət kimi səciyyələndirməlidir. Yəni, demokratik cəmiyyətin müsəlmanın xristiyanı olmur, demokratik cəmiyyətdirsə, bütün sivil dünya üçün xarakterlidir və deməli, Ayaqda Yeva Maria Auch demişkən, Məhəmməd Əmin Rəsulzadə dünya miqyaslı bir şəxsiyyətdir və gəlin bizim belə şəxsiyyətlərimizi də məhdud çərçivədə qiymətləndirməyək. İrandan İslam Universitetindən, Universitetinin təmsilçisi Urmiyadan olan qonağımız tarix üzrə doktor, docent Tohid Bey Məlikzadəyə veririk. Tohid Bey'in mövzusu Məhəmməd Əmin Rəsulzadə və İran demokratiya carçısı, İran türklərinin ilk təbliğatçısı. Ben Tohid Məlikzadə, Urmiyadan. 20-ci əsrin əvvəllərindən etibarən İranda baş verən məşrutiyyət hərəkatı əvvəlcə ədalətxana istəkləri ilə başlansa da, sonralar İran qonşuluğunda olan Rus və Osmanlıda baş verən azadlıq hərəkatından təsir alaraq dərinləşməyə və hətta istək dairəsinin genişlənməsinə səbəb olur. Əslində, Rusiya və Osmanlıda olan siyasi hərəkətlər müəyyən səbəblər üzündən daha sistemli və keyfiyyət baxımından daha zəngin idi. O, İranda xalqın zəhmətləri sayəsində Müzəffərəddin Şah tərəfindən verilmiş ədalətxana, daha sonra Məşrutiyyət Fərmanı adlanan fərmanın xəbərini 25 fevral 1906-da İnşaat qəzetəsində yayınlamaqla eniş yokuşlu Məşrutiyyət İnqilabı vadisinə ayaq bastı. Çünki Doktor Mehmet Kengerli'nin kızıyım ben, avukat Sevil Kengerli, babamın ve babam gibilerin bütün ömürlerini verdikleri bu mücadelenin ve Resulzade'nin adının bu şekilde anılması ve yaptıklarının, eserlerinin, yarattığı cumhuriyetin büyük bir onurla tanıtılması amacıyla bir müze kuruluşu fikri hepimizin hep düşündüğü ve istediği şeyin de gerçekleştirilebilir olması adına ne kadar gurur duyduğumu ifade etmek isterim.